Gəlin dostlar, bu mədisi quranlığa salamlayaq. Sevincini bizim ilə bölənlər salamlayaq. El içində oca olan, kişi olan, hoca olan, cavan ikən qoca olan ərənlər salamlayaq. Fələk qaçsa da başını, dostu atmaya daşını. Yetimlərin öz yaşlı silənlər salamlayaq. Səfər oğlu çəkmə ahı, çalış eyləmə günahı. Başının üstə Allahı, görən çaylı kəndin cəmatın salamlayaq. Xoş gördük sizləri, əzizlərimiz, əzizlərimiz, obamız. Qadayalarım, elin o başı başı yoxdur, hamımız eli cəmatı. Allah tala hər birizə nə qismət eləsin. Allah toyumuzu mübarək eləsin. Figurət qardaşımızın gözü aydın olsun, siyasət qardaşımızın gözü aydın olsun. Şal qardaşım da başda olmaqla bütün qonaqlarımı salamlayıram. Allah tala bu gözəl gündən hər birinizin həyatına qismət eləsin. Mən birinci dəfədir bu çaylı kəndə toydə oluram. Bizim Şirvanımızın dəyərli sənətkarı, dəyərli oğlu Aşıq Əliyə Allah can sağlığı versin. Aşıq Əli də bu kəndən, çaylı kəndəndir. Bütün Şirvan sənətkarın Allah hamısını işinə vand eləsin. Şirvandan nə qədər sənətkar çıxsa, bizim üçün daha yaxşıdır. Allah hamını işinə vand eləsin. Deyə salam verib bir məclisə girəndə böyüdən kiçiyə nəsihət gərək. Ədəb ərkən yol tarif bizimdir, nəsil və nəslə icabət gərək. Adam olan mövzu tutmasın yekə, yeriyib yerişindən çıxmasın şəkər. Aspara yiyəndə doya əl çəkən, midan pikəsində qənaiyyət gərək. Dünya dediyin bağıdır bağı, axıb heç bir yana çıxmı bayağı. Cahıllıqdır, bəhsdir, ayqıb altağı, bundan belə bizə ibadət gərək. Allah tala bizə iman nəsib eləsin, qəlbdə inşallah, dildə yox. Valla bugün elə bir gözəl gündür ki, mən bu Şirvan torpağına müşə toya gələndə, fərqi yox deyə mən bölgələri bölmək istəmirəm. O öz torpağımıza gələndə adam daha da ürəyindən oxuyur, daha da ürəyindən iştirak eləyir. Nəyin ki, digər rayonlarımızı Allah hamısını canını səbətləyin. Ustadlar məclisə varanda gözəlləmələr, peşrolar, ustadnamələr və qarabəllər deyərlər. Şükürlər olsun ki, əsrimiz atom əsridir. Məclisimiz qarabəlli məclisi deyil. Məclisimizə uyğun gözəl kəlamlarımız var, hikmətli sözlərimiz var. Aşıqla məclisə varanda məclisə həmişə peşonla başlayar. Bir də inşallah, Kərəm müəllim, Allah can sağlığı versin sizə, gözəl ensemblumuz var olsun. Bir çoban yaylaq peşosu ilə tərəfindən hər cəliyəyi eşlənlər, şad olsun. Allah bütün ustadlara rəhmət eləsin, mənim də ustadım Aşıq Vüqar Mahmudoğlu olub. Özüm Qobuslar ayının Şıqcəri kəndindən. Belə tanışdırı verdim ki, qoyu bilməyənlər də bilsin. Keçmişimizi yaşatmaq lazımdır. Gəl, gəl, oğlu yey. Gəl, gəl, oğlu yey. Sinəm üstə yey. Gəl, gəl, oğlu yey. Sinəm üstə yey. Səni
Ey, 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 ey
نتن آشنی چی بیمیشه الله سر ولی سر مثالی که اند بیرونی پس هم الله انشالله علم خیر و برکت دو لام الله امضا و بامضا ولی سر همیشه گذار گنده گرچه الله بامضا که بیرونی پس هم بیرونی پس هم چهاره بی کادوکا الله تبارك وتعالى كنل دولان إلى باني او داغدا گز بو داغدا گز ليلة يولوب يرشنجا سن بلبلو بو داغدا گز هر آتشا يودا يانما Her ateşe dayanma Sözüm haksa onu damam Manatını kırdalama Yavuz kimi durmakta gelmeyecek Dağlarda garet var Dağlarda Allah can sahibi versin. Bizim şırlağımızı sənətkarları bizler işe öz sənətəsində şırlandırır. Allah can sahibi versin. Atırlı güllər bülbül bağlayman Atırlı güllər bülbül bağlayman Ay badan gözden üstə dudağın Sərraf pazarına girən dəmirçi misin göstərməsin lel qabağında El bilir ki ton batmandan ağırdır bir qətrə neylə yersi el qabağında Bez satanlar geçsin bez bazarına Çəkərlər hər şeyi öz bazarına Haykü ilə girən söz bazarına Taşqalar mil durar el qabağında O dilə yaraşmaz güləşmək muma O dilə yaraşmaz güləşmək muma Əhməd su dəyəcək ürlər quma Buynuzun göstərsə keçər xortuma Çəpiş tullanmasın fil qabağında Ay maşallah, eşk olsun. Kürvanlı çaylar məhzgən yolu pilən ocağı Deyiləm kürvanlı çaylar məhzgəni Onu pilən ocağı Gələm Gören heyran kalıp göz alsan Heyyalı kızların kanlı yanağı Beçenli akşamı Uşurmandadır Aman aman Thank you.
Forma di Merola, forma di Merola.